İllərdir xidmətinizdə olan Glamour Gəlinlik Evi bu il 2023-cü ildə yeni məkanda yeni mağazası ilə qarşınızdadır. Şamaxı şəhəri Bəyaz Palaz Şadlıq Sarayının yanında yerləşən Glamour Gəlinlik Evində Türkiyədən və Dubai'dan gətirilmiş son model gəlinlik paltarları xanımlarımızı gözləyir. Brend istehsalçılarda ən keyfiyyətli materiallardan sifariş edilmiş xameleon görünüşə malik olan Zircon və Swarovski daşqaşları ilə yığılmış yüzə yaxın gəlinliklər, hər zövqə oxşayan rəng-bərəng xına paltarları, xonçalar, taclar və digər minbir aksesuarlar xanımlarımızın xidmətindədir. Gəlinlik evinin daxilində gözəllik salonu xidmət göstərir. Gəlinlərin yüksək səviyyədə bəzədilməsi, hər bir saç modelinin keyfiyyətli yığılması təşkil olunur. Gündəlik makyaj, saç kəsimi, vizaj, qaş korreksiyası və bütün xidmətlər burada həyata keçirilir. Burada xına mərasimlərinin keçirilməsini təşkil etmək üçün interyerin qurulması təşkil olunur. Bundan başqa qız uşaqları üçün gəlinlik paltarları, kiçik oğlan uşaqları üçün əsgər paltarları və bir çox həm böyüklər və kiçiklər üçün milli geyimlərin kirayəsi mövcuddur. Bir sözlə, Glamour Gəlinlik Evində toy, nişan, yubiley, ad günü və digər şad günləri üçün hər cür dekor, aksesuar, işıqlandırmaların bəy və gəlin xonçalarının kirayəsi həyata keçirilir. Glamour Gəlinlik Evi həm də bir estetik mərkəzidir. Burada lazer epilyasiyası və kosmetoloji prosedurlarda həyata keçirilir. Son avadanlıqlardan olan epiray və aleksandrit lazer aparatları xanımlarımızın gözəlləşməsi üçün xidmətə başlayıb. Karbon peeling, plazma lifting, mikroblading, xalların kəsilməsi, tillərin və ləkələrin aradan qaldırılması, qırışların açılması və s. əməliyyətə qədər kosmetoloji prosedurlar yerinə yetirilir. İncə və zərif olan xanımlarımızın gözəlləşməsi öz istəklərindən və bizim yüksək səviyyədə universal xidmətimizdən asılıdır. İllərdir xidmətinizdə olan Glamour Gəlinlik Evi öz müştərilərinə daha da yaxın olmaq üçün iki fərqli məkanda fəaliyyət göstərir. Birinci mağaza Nəriman Nərimanov küçəsində İmran Marketin yanında yerləşir. Yeni açılmış ikinci mağaza isə bazar yolunda yerləşən Bəyaz Palaz Şadlıq Sarayının yanında xidmət göstərir. Qeyd etdiyimiz bütün xidmətlər hər iki mağazada həyata keçirilir.